Biz bir neçə gün bundan qabaq, bir həftə təxminən bundan əvvəl də yığışmışdıq bura. Bizim tələbimiz ondan ibarətdir ki, Ağsuran Abasanlı kənd sakini Məmməd Vafiləki Tapdıq qızın haqqında tədbir görsün. O, bu rayonda jurnalist reket kimi fəaliyyət göstərir. Saxta hər hansı bilinmir jurnalist kitabın götürüb, vəsiqəsini götürüb. Rayonda haq yığır, idarə müdürlərindən haq yığır, haqsızlıq eləyir, əxlaqsızlıq yuvasına döndərib bu rayona, idarə müdürlərindən haq tələb eləyir. Necə əxlaqsızdır, əxlaqə? Əxlaqə uzun müddət Türkiyədə, başqa respublikalarda yaşayıb, atası öləndən sonra 2009-cu ildə gəlib bura. Hamı onu kətdə pis qadın kimi tanıyır, o özünə bərabər adamlarla oturub durur və bu rayonda da elə işlərlə məşğul olur. Siz bununla bağlı nəyə görə prokurorun qarşısına yığışmışsınız? Yəni, müraciətinizə baxılmır bu səbəbdən? Bəli, bizim müraciətimizə baxılmır. Mən dəfələrlə bütün respublika orqanlarına, rayon prokurorluğuna, respublika prokurorluğuna, bu haqda ərizə vermişəm. Lakin siz də bizim Ucayb boğaza yığılmışıq biz. Biz də Ucayb boğaz biz Ucayb özümüzə intihar eləməyə. Biz bir baş götürüb bu hətta mən bu yaxınlarda intihar intihar olmağım barədə 102 xidmətinə məlumat vermişəm ki, bu adam haqqında tədbir görülməsə mən özümü intihar eləyəcəm. Bu adam bizi kətdə yaşamağa qoymur. Hətta burdakıları demirəm hələ. Bizi bir qonşu kimi deyir ki, çıxın burdan, mənə haq verməlisiniz, qapımda işləməlisiniz, mən deyəni eləməlisiniz. Kimdir o, nə işləməlisiniz? O, jurnalist knişkasını qoyub cibinə. Cənab prezidentimiz yol çəkdirir, cəmaata yol çəkdirir. Kim deyirsə ki, prezidentin Allah canını saxlasın, Allah balalarını saxlasın. Şəxsən mən başını qabımda gedib qapısına. Sən prezidentin adını çəkmirsən. Mən yolu mən çəkdirmişəm. Yolu mən çəkdirmişəm. Qazı mən çəkdirirəm. O boyda haqsızlıq olar. O boyda prezident çəkdirir. Deyir, artıqa siz danışın. Jurnalistəm deyir. Deyir, qəzet işçiyəm. Qorxuzur, cəmaata hədə qorxu gəlir. Haq yığır. İdarə müdürlərindən, baytarlığın rəisindən haqqı istəyib, onun ailəsini təhqir eləyib. Sonra Vuvaq şöbəsinin müdüründən 20 min pul tələb eləyib. Hələ baytarın rəisindən pul tələb eləyib. Bir də bununla bağlı, indi bu Əfrakə xanımı kim müdafiə eləyir? Əfrakə xanımı bir iki adamları var. 5-6 adam var bunda. Əri var, nə bir qohuma qırbəsi var. Kim müdafiə eləyir? Rayon prokurorluğu. Rayon prokuroru? Bəli. Siz dediniz ki, rayon prokuroru onu bəli. Müdafiə eləyir. Biz bir neçə gün önə qabaq gəlib burada nümayiş eləmişik ki, nəyə görə bizim şikayətimizə baxılmır, yenə də baxılmır. Onu müdafiə eləyirlər, haqqında cinayət işi qaldırılmır, haqsızlığa biz dözə bilmirik. Əgərləri bu Əxlaqə Məmmədov haqqında tədbir görülməsə, biz Respublika Prokurorluğuna, prezidentimizə müraciət edəcəyik, gedib orada aksiya keçirdəcəyik. Siz sakinlər olaraq prokurorluğa şəxsən müraciət edəcəyik. Mən eləyəm. Nə cavab almışsınız? Mən məsləhət görüb ki, mən təzə gəlmişəm, rayonu hələ tanımıram, ver məhkəmə. Biz də vermişik məhkəməyə. Məhkəmə də bizi get-gələ saldı. Bu adamın evini söktürüb. Atasının atadan qalma evini söktürüb və bulduzərə verdirib. İki otaqlı, zalı ilə böyük... Bir dənə adam onun qarşına çıxmayıb ki, sən niyə söktürsən bu evi? Verib bulduzərə, yerlə yetkən edib. Mən də evdə olmamışam, qardaşlarım rəhmədə gedib. Qardaşım rəhmədə gedən var, yas vaxtı işıqın kəsdirib. Bu nə deməkdir? Rayonun işıq idarəsinin müdürü ondan qorxur, nə əsasından qorxur? Mən girdim icra başçısının yanına. Mən qaydasan, deyəsən ki, bu kişi yalan deyir. Amma faktlar var ki, cəmaat təsdiqləyər. O vaxtı bizim işıqı kəsirəndə ata yurdunun. Mənim qardaşım rəhmədə getmişdi, hələ üçü çıxmamışdı, yas gedən vaxtı. Bu, ya ki, nə məqsəd güdür, ay məlumdur.
bu işıq idarəsinin müdiri, əlləri, məni görə hər sənət məndə düzdür. Niyə onun sözü ilə deyir ki, lən gelin mənim yanında işıq müdürünün üstünə. Deyir ki, sən elə eləmən, mən dediyim o üstü olmalı, çıxım. O məhdili kəsdirməsə. Bu adam haqqında səni, tədbir görürsən. Əgər hələ bir tədbir görülməsə, biz gedin bunun atasının evini çəkir. Gəlin, baxın, mənim ata yurdumu yerlə yetkən xəstə infarkt keçirdi. O adamlar xəstələnib, xəstəxanada infarkt keçirdi. Traktor gətirib evin düpbədüz. Mənim evimə qonağım gəlir, qohumum gəlir. Çıxır yola, kəsdirir qabağın. Keçmə burdan yox. Vəsiqə göstərir, mən jurnalistəm. Sən niyə keçirsən burdan? Ki, yol vermirəm sənə, onunla danışma, sən onunla danışdıq, o görə sənə şərriyəcək. Bu nə vaxt, nə müddətdən şikayət eləmişsiniz? Nə qədər 2009-cu ildən o Türkiyədən gəlib bizim Abbasxanlı kəndinə, atası öləndən sonra. Atası o danışdırmırdı, kəndə qoymurdu. Atası öləndən sonra gəldi. Analığın, xəstə uşaq. Siz nə qədər vaxt müraciət edirsiniz, baxmırlar. 2009-cu ildən, o bizi ilə ədavət aparandan bəri o orqan qalmayıb ki, biz müraciət eləmədiyimiz. Xəstə anam var, qardaşım. Orqanlar, hansı orqanlar? Məhkəmə, Respublika Baş Prokurorluğuna, Ağsurayın Prokurorluğuna, Daxili İşlər Nazirliyinə, Ağsurayın Polis Şöbəsinə, Ağsurayın İcra Hakimiyyətinə. Bütün hər yerə müraciət eləmişik, buna baxan yoxdur. Bu adam haqqında tədbir görən yoxdur. Səkə bilərsiniz. Baxan yoxdur, yox. Cavab olaraq, rəsmi cavab olaraq. Cavab olaraq. İnsul iki dəvə getirmişəm. Bax, bu söhbətlər. Elə bir mənim mən ata yurdumu, ata yurdumu yerlə yetkən elətdirəm. Və mən axırıncı məktubum mənim maşındadır. Bu birinci. Yazılıb ki, Ağsurayın Polis Şöbəsindən mənə cavab gəlib, yazdığı mərciyə mənə heç bir dindirilmədən, izahat alınmadan mənə yazırlar ki, siz baş prokurora müraciət edin və Ağsurayan prokurora müraciət edin. Mən eləmişəm, axı, buradan da göndərdiyim mərcələr göndərilər polis şöbəsinə. Polis şöbəsindən də həmən izahatı yazır, göndərir. Heç bir tədbir görür. Mən xahiş edirəm, yəni mənim ailəm, yoldaşım, 90 yaşında anam bir daha xəstədir, yəni əsəb xəstəliyi, özüm əsəb xəstəliyinə tutulmuşam. Özümüz şəhid ailəsiyik. Bu günləri bizə mən, yəni əzizim Fəxri xiyabanda uyuyur, amma mən bugünləri mən əzab əziyyət çəkirəm. Mənim qardaşım anam 90 yaşında anam əzab əziyyət çəkir. İnfarkt keçirdi onun sizin bu etirazınız, yəni belə görünür ki, rayon prokurorluğundan bəli. Bir də rayon polisindəndir ki, yəni sizin müraciətlərinizə məhkəmə də baxmır. Məhkəmənin özü də baxmadı. Bizi şəxsən 3 ay məni şəxsən qardaşı rəhmətə gedib, evinin işığını kəsdirib atdırıb yerə, müdürə gəlib belə çıxır ki, Əflakə xanımı müdafiə eləyirlər. Bəli. Müdafiə eləyirlər, qorxurlar ondan. Bütün taxta sənət bilinmir nəyə qorxurlar. Prokurorun abrından qorxurlar. Bu adamdan qorxurlar. Bu adam liboy bir adamı şərriyir, böhtan atır üstünə. Araşdırılsın bu taxta sənəti. Şəxsən mən baytar həkiməm. Bizim müdürümüzdən neçə dəfə mənə gəlib ki, pul verdi. Yəni jurnalist olaraq bildirib özünüzü. Elə tanıtdırır. Pul verdi. Neçə dəfə savadsız biri şəxsiyyət qalmışım. Qaldım. Yəni ki, kişilər yol çəkdirib, Azəri yol çəkdirib. Prezidentin sərəncamı ilə yol çəkilib. Deyir ki, yolu mən çəkdirmişəm. Mənə pul yığın verir. Mən müdürüm neçə dəfə mənə qaz çəkilib. Qaz çəkilib. Onun ki, hərəkətlərinə görə. Belə getməz axı, biz infarkt keçirdim. Mən Türkiyə səfirliyinə, Rusiya səfirliyinə müraciət eləmişəm ki, bizim bu mühafizəmiz olunmadığına görə, bizim təhlükəsiz burada yaşaya bilmədiyimizə görə, bizim müdafiə eləyən olmadığına görə bizə sığınacaq verin. Biz yığışa çıxa gedə burdan. Siz Ağsudan müdafiə edirsiniz. Bəli. Biz imtina edirik. Bizə sığınacaq versinlər bizə. Biz ailəlikcən. Biz çıxırıq burdan. Bir gün bizə deyibsə, sabah bütün rayonu alacaq. Çıxırıq burdan. Sabah bütün o gəl. Bu adam deyir ki, mən nə bilirəm o eləyəcəm. Bu adam harada işləyir ki, Bakıda 5 dənə mənzili var bunun, 5 yerdə. 5 yerdə mənzil alıb, Abbasxanlı kəndində gedin çəkiliş eləyin. 90 min manatlıq tikinti işləri aparıb.
Altında Prado markalı maşın. Bir ilin içində Prado. Haradan? Buna sürücülük vəsiqəsini padarqı elədilər. Bu yaxınlarda sürücülük. Nə elə demirsən? İdarə müdürləri baxır pəncərədən, görür ki, o gəlib dal qapıdan düşüb qaçırlar. Qalıblar girir. Maşını aldılar, verdilər altına. Mən özüm siz ümumilikdə mənim prokurorluğun qarşısında mən olmuşam. Bəli, bəli. Mən bir həftə özünü çəkdim. Bir həftə bundan qabaq. Rayon prokuroru şəxsən nə deyib? Bizə deyib ki, tədbir görüləcək.